Dünen cinsiyetini değişerek ərək edən selin ciğerçinin toyunda maraqlı hadisə yaşanır. Toyda ən yadda qalan məqam gül atma zamanı baş verir. Selin gəlin gülünü atarkən izdiham yaşanır. Məşhur bloger gülü göyə atma qəvəzinə yerə atır. Gülü tutmağa çalışan subay xanımlar isə bir-birilərini əzməyə başlayır. Hətta gülü tutmaq üçün bir-birinin üzərinə tullanaraq yerə düşən xanımları görən qonaqlar şok yaşayır. Sonda gülü Selenin yaxın dostu Dilşad Erdil əldə edə bilir. Xatırladaq ki, Selin toyda 3 gəlinlik geyinib. Gəlinliklərdən birinin çəkisi 40 kg olub. Selin 2 ildir birlikdə olduğu futbolçu Gökhan Zira ilə ailə qurub.